Toyuq qanad, quzu şiş, Adana, köftə, lülə kebab, pirzola, lahmacun, salatı, məzəsi, pilavı hamısı Kervansaray restoranına gözləyirik. Neçədir bu? Bunun qiyməti sadəcə 2500. Yəni 100 neçə manat? Bəli. 100. Bu da Taylanda görə çox uyğun fiyatdır, həqiqətən. Nicatın 23 yaşı var uşaqlar. İndiyənə kimi Rusiyada, Gürcüstanda, Dubayda, Qazaxıstanda, Qırğızstanda, Gürcüstanda, Maleziya kimi ölkələrdə bir çox restoranın açılışında iştirak eləmişəm, bir çox işlətmələri qurmuşam və menü düzəldib, personal öyrədib, yəni 3 aylıq, 5 aylıq işlər qurub təhvil vermişəm. Maşallah. Azərbaycanın adını istəyirəm ki, Azərbaycan mətbəxini bütün dünyaya tanıtmaq istəyirəm. Yəni ən azından mən də belə əlimdən gəlir idmançılarımız döyüşərək, mən bişirərək, yəni hər kəs bir cür yaxşı mənada Azərbaycan adını İnşallah. tanıtmaq istəyir. Bu dəhşət bir şeydir. Ceyran.